Rəhman və Rəhim olan Allahın adı ilə. Şahadət verirəm ki, Allah tam ədalət sahibidir. Ədalətlə muamilə edir. Tam hikmətlə hökm edəndir. Haqqı ilə batili ayırandır. Və şahadət verirəm ki, Məhəmməd Səlavatullah onun bəndəsi və rəsuludur. Bəndələrinin ağasıdır. Onu Allah göndəribdir ki, öz dinini başqa dinlərə qalib etsin. Həqiqətən mənim namaz və ibadətim, ölüb dirilməyim böyük Allah üçündür. Onun heç bir şəriki yoxdur. Oğlum Həsən, sənə bütün övladlarıma, Əhli Beytimə və bu yazım hər kəsin əlinə çatarsa, bunları tövsiyə elirəm. İlahi təqvanı heç bir zaman yaddan çıxarmayın. Səyyidin ki Ölənə qədər Allah dinində qalasınız. Hamınız birlikdə Allahın ipindən yapışın. İman və Allah şunaslıq əsasında müttəfiq olun və bir-birinizdən ayrılmayın. Peyğəmbər sallallahu buyurub ki: Xalqın arasını düzəltmək Bir çox nafilə namaz və müstəhəb orucdan üstündür. Yaxın adamları və qohumları yaddan çıxarmayın. Qohumlarla əlaqə yaradın, çünki bu iş insanın Allah tərəfindən çəkilən haqqı hesabını asanlaşdırar. Sizi and verirəm Allah'a. Yetimləri ac və sahipsiz qoymayın. Qonşuları unutmayın. Peyğəmbər sallallahu alayhi və sallam qonşular barədə o qədər tövsiyə etdi ki, biz güman etdik onları irsdən şərik etmək istəyir. Sizi and verirəm Allah'a. Qur'an'a yaxşı əməl edin. Ne badə başqaları Qur'an'a əməl etməkdə sizdən qabağa düşsünlər. Sizi and verirəm Allah'a. Namazı yüngül tutmayın. Namaz dininizin sütunudur. Sizi and verirəm Allah'a. Allah'ın evi Kəbə'nin həccini tərk etməyin. Sizi and verirəm Allah'a. Allah yolunda cihat edərkən öz can və malınızı əsirgəməyin. Zəkat verməyi unutmayın. Zəkat Allah'ın qəzab odunu söndürər. Sizi and verirəm Allah'a. Peyğəmbər sallallahu nevladlarını unutmayın. Nə vaqda olar zülmə məruz qala. Sizi and verirəm Allah'a. Yoxsulları yaddan çıxarmayın. Onları öz həyatınıza şərik edin. Allahın rizası olan işi yerinə yetirməyə çalışıram. Və xalqın səh sözünə əhəmiyyət verməyə Allahdan qorx. Çünki Allahın cəzası şiddətlidir. Allahın salamı, rəhməti və bərəkəti